Beylikdə hörmətli tamaşaçılar, qeyd etdiyimiz kimi 69 kilogram çəki dərəcəsində final görüşü başlamaq üzrədir. Ringin qırmızı küncündə, qırmızı geyimdə Tamirlan Abdullayev mübarizə aparacaq. O, Rabitə klubunun üzvüdür. Və biz elə Rabitə klubunun üzvüdən çox görəcəyik. Qeyd etdiyimiz kimi, finalda ən çox təmsilçi məhz Rabitə klubundandır. Onların 11 boksçusu final görüşlərinə vəsqə qazanıb. Və Qızıl Əlcək İdman klubunu da qeyd etmək olar. Artıq onların ikinci nümayəndəsidir ki, biz finalda izləyirik. Bu yarışda da Qızıl Əlcək İdman klubu Azərbaycanın yeni boks klublarından biridir. Qızıl Əlcək İdman klubunun üzvləri çox yaxşı nəticə göstərdilər. Bu klubdan 3 idmançı finala vəsqə qazanmışdı. Onlardan biri Şaban Şahpələngov qalib oldu. Azərbaycan çempion adına layiq görüldü. Bir idmançı tapdıq bayramı bir qədər öncə Heybətullah Hacıəliyev ilə görüşdə məğlub oldu. İndi növbəti bir idmançı Qızıl Əlcək İdman klubundan final görüşlərində mübarizə aparır. Bu Elnur Süleymanovdur. Elnur Süleymanov göy geyimdə mübarizə aparır bu idmançı. Və görə indi bu görüşdə hansı idmançı qalib gələcək? İştirakçıların şəxsi kariyalarına nəzər salsaq, təbii ki, Tamirlan Abdullayev rəqibindən daha təcrübəli bir idmançıdır. O, London Olimpiyadası üçün Trabzonda keçirilən lisensiya xarakterli beynəlxalq turnirdə iştirak edib, orada lisensiyanın bir addımlığında mübarizəni dayandırmışdı və beləcə London Olimpiyadasına vəsqə qazana bilməmişdi. Və Tamirlan Abdullayevin əlbəttə ki, ən yaxşı nəticəsi ötən il analoji yarışda, yəni Azərbaycan çempionatında qələbə qazanmasıdır. Və ki, dedim ki, Tamirlan Abdullayevin həmin Azərbaycan çempionatında, həmin yarışda ümumiyyətlə çempion olması da gözlənilməz və sensasiyon bir çempionluq olmuşdu. Çünki o final görüşündə bu çəki dərəcəsində uzun müddət Azərbaycanın ən yaxşısı olmuş Emil Məhərrəmovu məğlubiyyətə uğratmışdı və bu həmin dövüşün doğrudan da çox gözlənilməz bir nəticə hesab olunurdu. Bu görüşdən sonra artıq 4 görüş keçiriləcək. Soltan Mikicinov, Eldar Quliyev, Vətən Hüseynli, Rauf Rəhimov, Teymur Məmmədov, Əbdülqadir Abdullayev və Əshəb Abdülxaliqov, Kamran Mehdiyev. Beləliklə, ilk round yekunlaşdı. 5-3 hesabı ilə Tamirlan Abdullayev elə ki, öndə də birinci roundun nəticəsinə görə qırmızı geyimdə yarışan idmançı üstünlük qazanıb 2 rounddan sonra. Thank you.
İkinci round başladı. Tamirlan Abdullayev ile Elnur Süleymanov arasındaki görüşte. İki roundda daha təcrübəli sayılan idmançı Tamirlan Abdullayev. İrəldə idi. Çəkilər artdıqca daha maraqlı mübarizədən əlavə daha gərgin qarşılaşmalar olacaq. Çox vaxt hətta bəzən raundlarda bərabərlik hesabları da qeydə alına bilər. Çünki artıq burada bir-birini yaxından tanıyan boksçular özü də hər şeyi göz önünə gətirən, risk alan və məlubiyyəti ağlından belə keçirməyən idmançılar yarışacaqlar. İndi knockdown qeydə alınır. Və bəli, görüş yarımçıq dayandırılacaq. Hakimlər bildirir ki, bu görüşü artıq davam etdirməyə mənası yoxdur. Çünki açıq-aşkar Tamirlan Abdullayev rəqibindən üstündür və hakimlər həm də zədələndi. Hələ hazırda zədələndi. Əsas səbəb məhz zədə ilə bağlıdır. Çünki Elnur Süleymanov zədələnir. Qızıl Əlcək İdman klubunun yetirməsi və mübarizəni davam etdirə bilmir və Tamirlan Abdullayev vaxtından əvvəl ikinci raundda qalib gəlir bu qarşılaşmada və Azərbaycan çempionu adına layiq görülür. İzləyirik biz ikinci raunddakı mübarizəni. Onsuz da Tamirlan Abdullayev üstünlüyü var idi və onun sərt zərbələrindən sonra, onun həmlələrindən sonra döyüş vaxtı Elnur Süleymanov zədələndi və mübarizəni də sonradan davam etdirə bilmədi. İndi isə artıq bir qədər sonra 64 kg çəki dərəcəsində qarşılaşdı.